2021-ci il Amerika Birləşmiş Ştatlarında seçki sonrası ixtişaçlarla başladı. İxtişaçlar zamanı Amerika Birləşmiş Ştatları Konqresinə hücum oldu, 5 nəfər polis tərəfindən öldürüldü, yaralananlar var. Birləşmiş Ştatların yeni seçilmiş prezidenti Joe Biden baş verənləri terror, iştirakçıları terrorçu adlandırıb və hadisələri kiyamçi mi qiymətləndirib. 2020-ci ilin yayında Bakıda da hakimiyyət orqanlarının ələ keçirilməsinə cəhd olmuşdu. Ermənistanla sərhədin Tovuz istiqamətində növbəti təxribat baş vermiş. Azərbaycan silahlı qüvvələri təxribatın qarşısını almışdı. General-mayor Polad Əkimov və polkovnik İlqar Mirzayev də daxil olmaqla şəhidlər vermişdik. İyunun 14-ü axşamdan başlayaraq Bakıda insanlar Ali Baş Komandan İlham Əliyev və və ordumuza dəstək məqsədi ilə yürüşə başladılar. Get-gedə yürüüş iştirakçılarının sayı artdı və vətəndaşların xoşməramlı aksiyasından öz maraqları üçün istifadə etməyə, kütləvi tədbirdən iqtisad törətmək üçün yararlanmağa çalışan övələr ortaya çıxdı. Bir qrup şəxs parlament binasının qapı pəncərlərini sındıraraq ora soxuldu. Halbuki Ermənistanın Azərbaycanla sərhədindəki təxribata etirazın Azərbaycan ordusuna dəstəyin Milli Məclisin binasını ələ keçirməklə əlaqəsi yox idi. Bütün bunlar əvvəlcədən planlaşdırılmış təxribat planının tərkib hissələri idi. Bu təxribatı planlaşdıran şəxslər, qruplar daha əvvəl sosial şəbəkələrdən feyklərin, saxta təxribat xarakterli materialların yayılması üçün istifadə edirdilər. Məqsəd isə çaxlığ mə nifaq salmaq və daxili cəfə yaratmaq idi. Bu qüvvələr iyulun 14-də keçirilən aksiyaya bir fürsət kimi baxdılar və xoşmaraqlı aksiyanın arxasında gizlənməklə öz təxribat planlarını həyata keçirməyə çalışırdılar. Məkilli plan baş tutmadı. Polis əməkdaşları tərəfindən dəfələrlə verilən xəbərdarlıqlara məhəl qoyulmadığından, eləcə də vəziyyətin daha da gərginləşməsinin qarşısını almaq üçün görülən operativ tədbirlərlə ictimai asayiş bərp edildi. Gəlin bir neçə gün əvvəl Amerika Birləşmiş Ştatlarında və 6 ay əvvəl Azərbaycanda baş verənlər arasında müqayisə aparaq. Bir az əvvəl dediyimiz kimi, Amerika Birləşmiş Ştatları Konqresinin binasına daxil olanlar terrorçu adlandırılır, hüquq mühafizə orqanlarının güc tətbiqi təqdir edilir. Bakıda isə Milli Məclisin binasına soxulanlar heç bir güc tətbiq olunmadan binadan çıxarıldı. Təxribatçılar polis əməkdaşlarına, polis avtomobillərinə hücum çəkdi. Polis avtomobilləri aşırıldı, polis əməkdaşlarına xəsarət yetirildi. Araşdırmalardan sonra Azərbaycanı xaosa qarşıdurmaya sürükləmək istəyənlər bir-bir üzə çıxarılaraq istintaqa cəlb edildi. Amerika Birləşmiş Ştatlarından fərqli olaraq, Azərbaycanda təxribatçıların saxlanılmasının müxalifətçilərin həbsi kimi qələmə verilməsi cəhdləri oldu. Baxmayaraq ki, dövlət çevrilməsinə cəhrlə bağlı kifayət qədər sübutlar var idi. İndi sual olunur. İyunun 14-də Azərbaycan parlamentinə hücum nə idi? Nəyə görə onda rəsmi Vaşinqton və onun burdakı hələtləri fərqli mövqe ortaya qoydular. Belə çıxır ki, eyni hadisə Vaşinqtonda baş verəndə terror və qiyam, Azərbaycanda isə xalqın istəyi və ya hakimiyyətin baskısı olur. Vaşinqtonda polis qaddarlığı, 5 nəfərin ölümü demokratiyadır, Azərbaycanda isə vandalların həbsi, antidemokratiya. Suallar çox, cavablar isə birdir. Bütün bunlar siyasi manipülasyadır.